Salam əziz izləyicilər. Mən bugün Binə qəsəbəsində yerləşən Şəhidlər Xiyabanı Şəhid Tural Abdullayev Şakiroğlunu ziyarətə gəlmişəm. Şəhid Abdullayev Tural Şakiroğlu 1990-cı ildə 26 fevralında Laçın rayonunun Əlifli kəndində anadan olmuşdur. 44 günlük vətən müharibəsi zamanı Kəlbəcər döyüşləri zamanı 30 sentyabr 2020-ci ildə şəhidlik zirvəsinə uzanmışdır Şəhid Abdullayev Tural. Şəhid Abdullayev Tural haqqında nə sətirlər, nə kitablar qurmaq olmaz. Çünki o qədər gözəl bir insan olub ki, yəni nə onun sətirlərə, nə onun kitablara, nə də onun dastanlara yazmaq olmaz. Qürurumuzu dirçəldən, vətənimizi bütövləşdirən, sevinç hissimizi bizə qaytaran, alnımızın ləqəsini silən Şəhid Abdullayev Tural qarşısında baş əyirəm. Allah şəhidimizi rəhmət eyləsin. Şəhidimizin anası İradə anamıza, atası Şakir atamıza və iki bacısını Allahdan səbir diləyirəm. Allah bütün şəhidlərimizi rəhmət eyləsin. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah bütün şəhid ailələrinə bir daha səbir versin. Allah Azərbaycan ordusunu qorusun. Cənnətdəki ikinci mövludun mübarək şəhid qardaşım. Sizə bir şeydə çatdırmaq istəyirəm ki, Şəhid Abdullayev Tural Şakiroğlu 26 fevral 1990-cı ildə doğulduğu Xocalı sayqıramına düşdüyü üçün heç bir zaman doğum günü qeyd etməmişdir. Mənim vətənsəvər şəhidim. Cənnətdəki ikinci doğum günü mübarək şəhidim.